Berlin'de, Berlin şehrinde, Almanya'da dünya oyunlarında Mehriban Tagiyeva bizim ilk gimnastımız, bədi gimnastika üzrə çıxış edəcək. Mehriban Tagiyeva 4 aləfdən çıxış edəcək. Top, halqa, lent və gürcə və çox növçülük yarışdan çıxış edəcək. Ümidimiz var ki, Mehriban uğurla çıxış edəcək. Gimnastika çox böyük rol oynayıb Mehribanın həyatında. Minnətdarımı bildirmək istəyirəm Gimnastika Federasiyasına, rəhbərliyinə, onların uşağımıza münasibətinə.